Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün sizinlə bərabər halkanlar mövzusunun qaldığımız yerin izahını verəcəyik. Deməli, uşaqlar, keçən dəfə halkanların ümumi xassələri, formaları haqqında məlumat vermişdim, onların tapılması haqqında məlumat vermişdim. Bugün isə 100 yəni düşə biləcək suallardan biri də halkanlar bölməsindən halkanların adlandırılmasıdır. Deməli uşaqlar, alkanlar adlandıranda 3 üsulla adlandırılır. Beynəlxalq, səmərəli və tarixi adlar. Tarixi adları biz öyrəndik. Yəni metan, etan, propan, butan. Yəni öyrəndiyimiz bu adlar tarixi adlardır. Gəlirik beynəlxalq və səmərəli. Biraz çətin, amma maraqlı olan adlandırmalardır. Başlayırıq beynəlxalq adlandırmadan. Deməli uşaqlar, beynəlxalq adlandırmadan nə edirik? Bizə tutalım bir maddə, belə deyək də, üzvü kimyadan alkan mövzusuna aid birləşmə verir. Məsələn, tutalım. İndi nə edirəm? Bunu deyib beynəlxalq adlandırın. Beynəlxalq adlandıranda uşaqlar, ilk növbədə nömrələmə aparmalıyam. 1, 2, 3 bu formada nömrələmə aparmalıyam. Amma necə nömrələmə aparmalıyam? Bax, əsas zənciri seçməliyik birinci. Qeyd edirsiniz. Birinci nəyi seçdik? Əsas zəncir. İndi deyəcəksiniz, əsas zəncir nədir? Əsas zəncir, əsas, bax, bu birləşmədə ən əsas zənciri seçərkən ən çox karbon atomu onda olmalıdır. Deməli, əsas zəncirim hansı? Bax, bu oldu. Əsas zənciri seçdik. Sonra əsas zəncirdə nömrələmə aparaq. Gəlin görəsən, 1, 2, 3, 4. Belə aparaq, yoxsa 1, 2, 3, 4. Uşaqlar, nömrələməni radikal hansı tərəfə yaxındırsa, oradan başlayıram. Və görürsünüz ki, burada CH3 radikalı bu tərəfdən yaxındır. Görürsünüz, buradan ikinciyə düşdü. Nömrələyəndə burada neçə düşdü? 2-yə. Amma buradan düşdü 3-ə. Ona görə neçədən aparıram? Deməli, aha, buradan adlandıram. Düzdür? İndi gəlin adlandıraq. Radikalıma, elə bilin, hansı nömrəyə radikal düşüb? 2-yə. Deyirsiniz 2 metil. Görürsünüz, nə yeri son yazıram? 2 metil. Başqa radikalım var? Xeyr. Əsas zəncirim hansı idi? 4 karbon atomu. 4 karbon atomu hansı alkandı? Metan, etan, propan, butan. Sayırsız 4-ə qədər. Metan, etan, propan, butan. Deyirsiniz butan. Bax, bu oldu beynəlxalqım. 2 metil, butan. İndi gəlin başqasına baxaq. S, S. Buratıram 1, S, H, 3. Buratıram 1 də CH3, bura 1 CH3, CH2, CH, CH, CH3. Yenə beynəlxalq üsulunu adlandırmalıyam. Ən uzun zəncirimi seçməliyəm. Əsas zəncirim ən uzun zəncir olmalıdır. Götürdüm. İndi başlayıram uşaqlar. Buradan aparanda 1, 2, 3, 4, 5. Buradan aparanda 1, 2, 3, 4, 5. Demək uşaqlar, soldan nişanlaya nişanlaya gedəndə neçə düşdü radikalım? 2-yə düşdü, düzü 2-yə, 3-yə. Amma buradan aparanda 3-dən başladı. Deməli, haradan aparmalıyam? Buradan aparmalıyam ki, 2 mənə daha yaxındır axı. Ona görə bunları silirəm. Deməli, haradan aparıram? Buradan aparacağım adlandırmaya. İndi deyəcəm uşaqlar. 2, artıq 2 metr deməyəcəm. 2, 3. Çünki fikir verirsiniz, həm 2-yə, həm də 3-ə eyni radikal birləşib. Ona görə 2, 3, dimetil. Niyə metil 2-dən olduğuna görə di deyirəm. Axı, mən birinci dərsə demişdim, rəqəmlər var idi. Yunan 1, mono, di, tri, tetra. İndi əgər öyrənmişsinizsə, 2-yə deyirəm di. Ona görə 2, 3, dimetil. Əsas zəncirində isə karbon atom var, 5. 5 hansı idi? Metan, etan, propan, butan, pentan. Deyirsiniz, pentan. Bax, bu da oldu bizim növbəti beynəlxalq adlandırmamız. İndi bir də sonuncu beynəlxalq adlandırma verək.
Hidrojenləri yerin ki, qura bilirik də. Üzvü kimi də karbon neçə valentdir? 4 valentdir. Bunu qeyd edirsiniz. Və görürsünüz, biri buradadırsa, 3-ü yoxdur. İndi baxın, burada neçə dənə radikalın var? 3 dənə. Deməli, neçə hidrojen isim var? Yəni, 1 dənə. Çünki üzvü kimi də karbonu 4-ə satmalıdır. 4-ə satdırmaq üçün 3-ü var, 1-i yoxdur. Bax, məsələn, burada 1-i var, 2-si var, 3-ü var, 4-ü var. Daha hidrojen yazmıram. İndi bunu beynəlxalq üsulundan adlandırın. Nə edirik? Ən uzun zəncir seçməliyəm. Təbii ki, bu boyda zəncirim qala-qala başqa yerə gedə bilmərəm. Avtomatik artıq öyrənən bildi ki, radikalı aparan zənciri buradan sıralayacağım. Çünki buradan aparanda 1, 2, 3, 4-ə düşür. Görürsünüz, 4-cü nömrədən düşür. Amma oradan aparanda artıq... Buradan deməli adlandıracağım, düzdür. Gəlin adlandıraq. 1, 2, 3, 4, 5, 6, 7. Əsas zənciri seçdim, nömrələdim. İndi radikalama baxıram. Yazırsınız uşaqlar. 2, 3, 4. Trimetil. Bax, deyəcəksiniz niyə? Çünki 2-yə də, 3-ə də, 4-ə də metil radikalı birləşib. Ona görə 2, 3, 4. 3-ə 3 dənə görmədi. 3 dənə nömrə olduğuna görə Yunanlarda 3 nə idi? Mono, di, tri. 2, 3, 4. Trimetil. Amma vergül qoyursunuz. Alkanı həmin dəqiqə demirsiniz. Sonra deyirsiniz. 4 etil. Çünki artıq 4-də etil də birləşib. Niyə 2, 3, 4 metil dedim, onun yanında etil demədim? Çünki etil başqa radikaldır. Ona görə etil ayrı dedim. 2, 3, 4 trimetil. 4 etil. Ümumi alkanım, əsas zənciri nəsə karbon atomda? 7. 7-yə nə deyirdik? Metan, etan, propan, butan, pentan, heksan, heptan. Deməli, bu da oldu. Heptan. Belə, keçirik indi səmərəli adlandırmaya. Səmərəli adlandırmanı öyrənmək istəyən nə eləməlidir birinci uşaqlar? Bax, bu bəsitdir. Hansı radikaldır? Metil. Bu bəsitdir. Hansı radikaldır? Etil. İndi baxırsınız. Bu hansı radikaldır? Propil. Düzdür? Metil, etil, propil. İndi biraz gedək gəlizlərinə. Bax, bu radikalları bilən səmərəli adlandırmada çaşmayacaq. Deməli, adlanacaq. İzopropil. Deməli, buna nə dedim? İzopropil radikalı. Sonra. İndi hidrogenləri quraraq da bilirik. Bu adlanır nə? Metil, etil, propil, butil. Və buna butil deyirik və yaxud da birli butil də deyə bilərsiniz. Fərq eləməz. Bəs birli butil dedim uşaqa, gəlin ikili butil də qoyaq. İkili butil necə qoyacaq? İkili butil yenə metan. Bax, artıq ikili butil qurmaq istəyirəmsə, bax, belə quracam. Niyə? Bir karbona iki dənə radikal, gördünüz, deməli, radikal birləşdi. Yəni, quranda CH3, CH3, CH2. Düzdür, radikal deyəndə bir dənə mütləq boşxana qoymalıyam. Bax, beləncə boş qoymalıyam. Qoydum. İndi artıq, deməli... İndi ikili dənə görürsünüz radikalıma nə birləşib? İki dənə metil birləşib. Ona görə bu adlanır artıq ikili butil. Bəs üçlü butil nədir uşaqlar? Üçlü butil isə bax belədir. Gördünüz, yenə radikalı qoymaq üçün bir dənə xətt qoydum beləncə boş. Və gördünüz, bir radikalıma neçə dənə karbon birləşib? Üç dənə. Bu adlanacaq artıq üçlü butil. Və sonda, deməli, birli butil, ikili butil, üçlü butili dedim. Başqa bir şey qalmadı ki. Məsələn, uşaqa, baxın, üçlü butil belə dolardı. Üçlü butil belə getirin, yox. Üçlü butili, deməli, metil, etil, propil, butil. Aha, üçlü butildir. Radikala son qoydum burada, gördünüz. Bir radikalma neçin ən karbon birləşir? 3 sənə. Bu adlandı üçlü butil. Üçlü butil. İzobutil var idi. Mən izobutili bayaqlar istədim. İzobutil isə bax budur. İzobutil. CH3. Deməli, yox. Radikalı yenə qurdum belə.
CH3. Bana oldu izobutil. Bak qayda əvvələ. Üçlü butili gördünüz. Radikalı qoydum. Ve bir radikala 3 tane karbon birleştiğine göre adlandı üçlü butil. Düzdü. Sonra ikili butil rahatdır. Radikalı koyduğun bir karbona 2 tane birleşti. Ama izobutilə baxın indi. İzobutildə radikalı koyduğun izo deyəndə artıq nə birli olsun, nə ikili olsun. İkili olsaydı bura bir tane karbon atmalıydım. Üçlü olsaydı gərək burada karbon atardım, burada karbon atardım. Düzdür. Ama izobutildə bax belədir. Ortada bir tane karbon oldu. İndi səmərəli adlandırmaya toxunarkən biz nələri bilməliyik? Səmərəli adlandırma. Beynəlxalq adlandırmada rahat idi ki, yəni əsas zənciri seçildi, nömrələmə aparırdım. Səmərəli adlandırmada nəyə baxırsınız? Baxın, əgər alkanı adlandırırsınızsa, sonda metan sözünü deməlisiniz. Yəni, belə çıxır ki, alkanlar nəyin törəməsidir? Metanın törəməsidir. Deməli, alkanlar metanın törəməsidir. Bax, bu sual maraqlıdır. Alkanlar metanın törəməsidir. Uşaqlar, gəlin baxaq. Məsələn. İndi mən nə bilim hansına metan deyim. Gəlin bunu bax. Mən metanı necə tapıram? Metanı tapmaq üçün metan hansına deyəcəyik? Ən çox şaxəli olana, yəni hansı ki ən çox şaxəlidir və ən az nəyi var? Deməli, ən çox şaxəlidirsə ən az nəyi var? Hidrogeni var da, düzdür. Bax, metanı demək üçün biz ən çox şaxəli və ən az hidrogeni olana baxacaq. Deməli, burada buna metan deyə bilərəm? Xeyr. Metan hansına deyəcəm? Buna. Görürsünüz, 3 dənə şaxəsi var. Ən çoxlu şaxəsi və hidrogeni hamısının azdır. Deməli, buna nə deyəcəm? Metan deyəcəm. Artıq işlər rahatlaşdı. İndi bir metanıma neçə dənə radikalləşib? 3 dənə. Özü eyni. Tri. 3 dənə metil yerləşib. Ona görə deyirəm. 3-ə nə deyirəm? Mono deyil, tri. Deyirəm tri, metil və ən sonunda nə deməliyəm? Metan. Tri, metil, metan. Bu qədər bəsit. İndi gəlin başqasına baxaq. Metanı necə tapırdım? Ən çox şaxəsi ən az hidrogen olan. Ən çox şaxəsi ən az hidrogen olan götürdüm bunu. İndi bunu hansı radikal birləşdi? Deməli. Etil. Buna metil. Deyirəm. Deməli metil virgül etil nə? Metan. Bu qədər yenə bəsit. Yəni, buna metan kimi dedik. Çünki ən az hidrogeni olan və ən çox şaxələnən budur. Və bura metil birləşib, görürsünüz, bura artıq etil birləşib. Daha demirsiniz, tam etil, çünki etil radikal birləşib. Bir də baxaq başqasına. Məsələn, CH3, CH2. Burada. Götürdüm bunu. Buna metil. Ən az hidrogeni olan, ən çox şaxələnən bunu götürdüm metan. Bu hansı radikaldır? İzopropil. Ən yazdırdığım radikalları biləndən sonra rahatdır. Bu da izopropil. İndi adlandırırıq. Metil, virgül, izopropil, izopropil və sonda metan sözünü deyirik. Bu da oldu mənim radikalım. Alkanımın adlandırılması. Səmərəli üsulla adlandırılması.